день. День весенний, не морозный, день веселый и мимозный, это мамин день. День безоблачный, не снежный, день взволнованный и нежный, это мамин день. День просторный, не капризный, день подарочный, сюрпризный, это мамин день. Я бабулю поздравляю с женским праздником весны. Я бабулю обожаю, людям бабушки нужны. Сказку добрую расскажет, колыбельную споет, теплый зимний шарфик свяжет и гулять со мной пойдет. Не накажет шалунишку и конфету даст с собой. И девчонка, и мальчишка любит бабушку любой. Ближе бабушки чудесной, нет подружки у меня. Мне с бабулей интересно, и прожить нам брось не дня. Цветы для мамы. Я цветы красивые маме принесу. Расцвели подснежники в сказочном лесу. Несмотря на зимние, в марте холода, в лес зовут подснежники к нам скорее сюда. Мы здесь мы на зимние, здесь мы на поляночке. Здесь мы на поляночке, прямо у земли, мы для милых мамочек к сроку расцвели. Небасын, кызыл гүлө кузаглашсын, севен үрөч, мин яшасын. Ай аналар, ай бацылар, чекмейсиз сиз азлар, кисметсиз хош дәбәсин, бид олсун хош арзулар. Бу күн сенин байрамындыр, севенли күнүндүр. Бу тәсдә сенин дейил, меним дә шат күнүмдүр. Һәр бир түр һәдиә, әтерли гүл чиçәкләр, кызыл гүл карафиллар сенә бәхш итәчәкләр. Бу күн 8 март күне. Бу күн байрамын сенин. Тәбрикүне кабул ит. Sənə candan yananım. Həyatımın mənası, aynasısan sən ana. Mənə həyat bəxş edib, böyük dünyana yana. Qadın bir anadır, qadın bir bacı, qadın bir yoldaşdır, yuvanın tacı. Hər kim ki qadına dəyər verirsə, olmaz bu dünyada sevgi möhtacı. Ana, ana, o adın qarşısında bir qul tək. Həmşə səcdədə olmaq mənə fəxarətdir. Onun əliylə bəla bəxtinə yuvarlansam, yenə xəyal edərəm, bəs mi istirahətdir? Uşaqlar və hörmətli müəllimlər, 2020-ci il xalqımız üçün, vətənimiz üçün əlamətdar bir il oldu. Biz zəfər çaldıq, torpaqlarımızı mənfur düşmənlərdən azad etdik. 2021-ci ilə uğurla qədəm qoyduq. Biz bu il bayramlarımızı zəfər çalmış ölkənin vətəndaşları kimi daha ürəkli və coşqu ilə qeyd edirik. Mart bayramlarla dolu bir aydır. Bu gün dünyada yaşayan bütün qadınlar üçün əziz bir gün, 8 Mart Beynəlxalq Qadınlar Günüdür. Biz bu bayram münasibəti ilə bütün qadınları ürəkdən təbrik edirik. Çox mübarək anacan, bu mübarək bayramın, yüksəlmisən əməklə, dillərdədir atsanın. Layla dediğin süphedek, beşiğimin başında, sen ömrüme mayatsan, olsan neçə yaşında, tumarlasan saçımı, ucalaram dağ kimi, öysem de seversen, sen beni uşaq kimi. Ümuminin lider Heydər Əliyev Azərbaycan qadını haqqında belə söyləmişdi. Azərbaycan qadını tarix boyu öz ağlı, zəkası, namusu, qeyrəti, isməti, fədakarlığı, çalışqanlığı, mərdliyi, vətənpərvərliyi, xalqına olan hədsiz məhəbbəti, gözəlliyi və Azərbaycan xalqının bütün xüsusiyyətləri ilə tanınmışdır. Hər il martın 8-i oxşayır qəlbimizi, günlərin ən əzizi, anaların bayramı, hər yan şənlik, çal-çağır, şairlər ilhamıdır. Dünyanın bayramıdır, anaların bayramı. Ana həyat deməkdir, solmayan tərk səkdir, yer üzünə bəzəkdir, anaların bayramı. 8 Mart günündə, üzü gülür günündə, güllər günəşə dönür, anaların əlində,
atam gül alıp günel, təbrik etdi anamı. Bu gözəl hədiyədən şənləndi evdə hamı. Qadınlar dünyanın sülh tərəfdarı, bəşər övladının taz damarları. Xoş arzu diləkli anadır qadın, sevimli, istəkli anadır qadın. Anaların bayramıdır bu günlər, onundur ətirli çiçəklər, güllər. Sevgi dolu dünya bəxş edək ona, çünki o anadır, anadır, ana. Siz böyük ünvansınız, mən kiçik bir zərrəyəm, analar, ay analar. Siz coşqun dalğasınız, mən körpəcə ləpəyəm, analar, ay analar. Bütün yer üzünün şöhrəti tacı, övlada anadır, qardaşa bacı. Dağları yerindən tərpədir gücü, qadın təbəssümü, qadın ürəyi. Ellərə bəzəkdir, evlərə dayaq. Gecə də, gündüz də yanan bir mayaq. Gah isti ocaqdır, gah sərin bulaq. Qadın təbəssümü, qadın ürəyi. Ana, ana, o adın qarşısında bir qul tək. Həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzm istirahətdir. Əl uşaqlar, qarşıdan günlük səkli, odlu alovlu bahar bayramı gəlir. Gəlişin mübarək, Novruz bayramı. Bayramınız mübarək!